Fatma Şamxal qızı. 15 yanvar 2008-ci ildə doğulmuşam. Ali təhsilimi 109 saat tam orta məktəbdə almışam. Müəllimə ibtidai sinifi bitirdikdən sonra 5-ci sinifə keçəndə müəllimələr mənə pis davranmağa başladı. Çünki müəlliməm dəyişildi. Müəllimə məsəl üçün başqalarla ayrı seçkili edirdi məni. Məsəl üçün birinin pulu var idi onunla. Onunla yaxşı davranırdı, qızım, nə bilim, ürəyim, canım, belə danışırdı, mənimlə kobud rəftar edirdi. Gəlib bir neçə dəfə mənim kalqotkama bir söz demişdi, uşaqların arasında mənə qədər demişdi ki, sən kalqotka olan yoxdur əngibə, sənin əngibə olan kalqotka yoxdur, sən tapa bilməyəcəksən kalqotka. Bir neçə dəfə mənim uşaqların arasında təhqir eləmişdi. Uşaqlar mənə də həmişə gülürdülər. Azərbaycan dilə müəlliməsi Azərbaycan Bahar Haqverdiyev mənə bir dediniz dəfə uşaqların arasında pisişdirdi. Dedi ki, tapışıcığım, bir kisim başa düşmürdüm deyə yaza bilmirdim. Tapışıcığı yazmıyıb deyirdi. Uşaqlar da ondan sonra məndən uzaqlaşdılar. Uşaqlar arasında fərqlilik gördüm. Mənim sinif rəhbərim Nigar Məmmədova mənə kobud rəftar edirdi. Başqalarla yaxşı rəftar edirdi. Məsəl üçün, mən qıraqdan durub baxırdım, görürdüm ki, kimin pulu var, onunla yaxşı rəftar edirdi, mənimlə pis rəftar edirdi. Mənim bir neçə dəfə gəlib yubqamı dartırdım, mənim yubqam yəni uzundur. Deyəm, qısa deyil ki, qısa olsaydı, yəni müəllimə gəlib dartardı. Amma ki, qısa deyildi, uzun idi mənim yubqam. Gəlib bir neçə dəfə dartırdı uşaqların arasında. Mən neçə dəfə sinifdə oturub bağlamışam. Sonra düşmüşəm bufetə. Dostlarım gəlib görürlər məni, deyiblər ki, sənə nə olub burada? Mən də hər şeyi danışdım, Nicə müəllimə mənə həmişə yubqamı gəlib dartır. Bizim Nicə müəllimənin iki dənə sinifi var. Bir 7B-dir, bir də 5B-dir. Bizim sinif 5B-dir. 7B-dəki uşaqlarla bizim mənim aramda dostu var da, salam sağ olun var hamısına. Bizim yanımızdadırlar, yanımızdadır sinifləri. Yəni, hamısının dostluğum var oldu, bəzi uşaqlarla dostluğum var. Bəzi uşaqlar məni tanıyır, bəzi uşaqlar mənə dost deyil, yəni belə. Mən oğlana cırcama deyirdim, o mənim sinif yoldaşıma dağ keçirilmişdi deyə. Mən də xoşlamırdım sinifimdən kimsə gəlib sinif yoldaşıma mənim nə söz deyilir, mən xoşlamırdım elə şeyi. Amma ki, gəlib söz demişdi, mən ona cırcama deyirdim, əsəbləşdim, cırcama deyirdim. O da mənə yaxınlaşıb dedi ki, sən niyə mənə cırcılamaqsan, mən də əcəb elədim, əcəb edirəm dedim. Həmin anda Nicə müəllimə gəldi. Anama zəng gəlib dedi ki, Fatimə burada oğlanlarla sporlaşır, Fatimə burada oğlanlarla dava edir. Düşdüm, mənə dedi ki, aktyorluq eləmə, mən də ağlamağa başladım, dedi ki, aktyorluq eləmə. Sonra atam gələndə məktəbə, dedim ki, atam mənə müəllimə dedi ki, aktyorluq eləmə, boyunu almadı, nə qədər an içdi ki, mən elə söz deməmişəm, mən elə heç vaxt demərəm. Boynunu almadı o sözdə. Bir neçə dəfə mənim uşaqlar arasında təhqir edirdi. Deyirdi ki, saçını açır bu, nə bilim nə. Gəzintiyə gedəndə əlimə dedi ki, saçını heç kim açmasın. Durdu mənə baxdı, dedi o sözü. Yəni, mənə pis təsir elədi ki, o, mənə niyə baxdı, deyir ki, yəni, bu, mən saçımı hər dəfə məktəbdən çıxanda açırdım. Məsəl üçün, mənim başıma bir pis hadisə gəlsəydi, deyəcəkdir ki, məktəbdən çıxıb məktəbin ərsində olubdur. Müəllimənin arasında deyil də, müəllimə ona cavab deyil məktəbdən çıxandan sonra. Amma ki, mən saçma açanda dedi ki, sən məktəbə cavab deysən, mənə cavab deysən. Mən həmin gün dərman istəyim üçün gəldim müəlliməyə dedim ki, müəllimə... Gəl də! Bir dəqiqə sakit. Kesin qırağa, sakit duran. Qırağa. Məlumə ürün bulanır, çox pisəm halım yoxdur. Qız dayı qırağa. Məlumə etdim, məlumə də dedi ki... Qızım, bir dənə oranı təzdən başla. İkinci gün məlumənimizin dərsi idi, üçüncü dərs. Getdim məlumə etdim ki, məlumə ürün bulanır, halım yoxdur, evə göndərim. Mənə dedi ki, mən sənə evə tək göndərə bilmərəm də. Mən də dedim ki, mənə ev yoxdur, göndərin, yəni qoşumuz var, yaxındır, bizə mənə hazırlıq deyir. Yəni ki, Cəsim mənə götürsün o, heç olmasa da yəni atam işdən gəlib götürərdi məni. Yəni, mən dedim ki, mənim mənə göndərin, halım yoxdur. Mənim də halım olmadığı zaman dərs danışa bilməm, gəlirdim, 2-3 dəfə oxuyum. Məllimə dedi ki, kim say sistemini başa düşməyib? Say sistemini başa düşməyib, mən də dedim ki, mən başa düşməmişim. Əslindən başa düşmüşdüm, dərindən başa düşmək üçün
müəllimə, mən başa düşməmişəm onu. Müəllimi başa saldıqdan sonra mənə dedi ki, çıxıb lövhədə birini yaz. Mən bir dənə rəqəmi orada sıranı səhv yazdım deyə götürdü. Mənə dedi ki, çıx dərsi danış. Mən də dərsi təkrar olmuşdum deyə danışa bilmədim. Sonra mənə dedi ki, get dəftərini gətir. Dəftərim oxuyan zaman stolun üstündə qalmışdı. Həm də oxuyanda stolun üstündə bilməm, hara yox oldu. Anam gedir yığışdıranda bilməm, hara qoyurdular. Müəllimə dedim ki, mənim anam gedir yığışdıranda evi görməmişəm, bilməmişəm, onun harası qoyub bilmir. Anam dedi ki, müəllimə dedi ki, gətir gildəri evi iki yazırım. Mən də məktəbdə oturub başladım ağlamağa. Sonra məktəbdən çıxandan sonra gəldim evə, fikirləşdim. Əslində məktəbdən çıxanda məktəbdə qız var idi dostum. Ona dedim ki, mən belə evə getməyəcəm, iki almışam. Mənə dedi ki, sən dərsin gedir, heç kəsə deməyəcəsin evdə. Mən dedim ki, yox, gedə bilməyəcəm evə. Heç olmasa gedim evdən kassanı 5 manat götürürüm. Gedim nəfsizlərdə dönər alım yeyim, məsəl üçün də yəni. Gəldim evə, mənə dedi ki, dostum, şeydir, sən gəlməlisən, anama zəng vururum, gəlsin, anam sənin ananla danışsın. Ki, yəni, çaldı, çox üstünə gəlməyin. Üstümə gəlmirdi də, sadəcə səbəbi soruşanda bilmirdim atamla ananın üzrünə tərəf baxacağımı. Gəldim, dedi ki, mənə istə anama zəng vururum, anam gəlsin, bizi götürsün. Dedi ki, lapisdən gözlə, mən dərsimi tutarsın, bir yerdə çıxıb gedər. Mən gözləmədim, gəldim evə, evə gələndən sonra gəldim evə, otura bilmirdim, heç yerdə oturub ağlamağa başladım. Gəldim atamın nəsə dərmanlarını şıqaqdım, açdım, götürdüm, yuxardaydı, heç göz aradı, gözdə qoyulam deydi. Kalıqqan içində mənim bu çıqamda var idi, kaşlokum da var idi, balaca vaxt işlətdiyim kaşlokum da var idi. Gəldim, kutunu açdım, götürdüm, əlmə düşən dərman sadəcə olaraq oydu. Bir-birini hamısını dərinlədim yuqqanın üstündə, dərinlədim, sonra 5-5 gəldim, o birisi otağıda pendirən qabağımda içməyə başladım. Sonra gəldim, yemək yiyəndən əvvəl, yemək yedim, sonra dərmanları içdim, 60 dərəcə tablet qanım. Gördüm ki, rüyrəyim bulanı, gəldim, qaytardım tuvaletdə, sonra gəldim, yatdım, bir də gözümü komada açdım. Məktəbdə nə baş verdi bu dövrdə? Məktəbdə müəllimə çox üstümə gəlirdi, ailə seçkiyirdi. Ailə seçkiyirdi, nə deyirdi sənə qarşı? Məsəl üçün, başqa şahla mümkünləri danışırdı, mənim çobud idi. Bəs bunlar qutarandan sonra da, deyə misal üçün, sən xəstəxanadan ayılandan sonra, sən hansı müəllimlər yaxınlaşdı, nələr dedilər? Xəstəxanadan çıxanda 4 gün xəstəxanada qaldım, sistem altında, iynə vurdular. Yəni, elə bildim ki, 17 saat keçirdim üstündən, komada olanda da, elə bilmirdim 17 saat keçirdim üstündən. Elə bilirdim 5-6 saat keçirdim. Gəldim, 4 gün orada qaldıqdan sonra gəldim evə, müəllimlər onda gəldilər. Nə, sən xəbər, nəsə çobud rəftar eşitdin mi, ailəvə qarşı, atava nəsə deyiblərmi, belə xəbərin var mı mövzulu? Mən haqda işlədim. Sadəcə internetdə oxumuşdum ki, müəllimə demişdi ki, hər deyilən söz yalandı. Yəni, müəllimə mənə yalan çıxarmaq istəyirdi internetdə oxudum saytda. Çox.